Moskvada bir grup ziyalının iştirakı ilə İmam Xomeyni rəhmətullahi aleyhin düşüncələri və müasir dünyanın prosesləri mövzusunda elmi mədəni konferans keçirilib. İran İslam Respublikasının Rusiyadakı səfirliyi İmam Xomeyni Rizvanullah əleyhin xatirəsinə həsr olunmuş elmi mədəni konferans keçirildi. İmam Xomeyni Rizvanullah əleyhin ideyaları müasir dünyada adlı konferansda Rusiyanın tanınmış ictimai, siyasi, elmi mədəni xadimləri iştirak edirdilər. Tədbir İran İslam İnqilabının banisi Ayətullah İmam Xomeyni Rizvanullah əleyhin həyat və fəaliyyətinə həsr olunmuş videorolikin təqdimatı ilə başladı. Daha sonra müqəddəs Qurani Kərimdən ayələr oxundu. İmam Xomeyni Rizvanullah əleyhin ideyaları və müasir dünya elmi mədəni konferansında ilk söz İran İslam Respublikasının Rusiyadakı səfiri cənab Məhdi Sənayi dedi. Səfir, İmam Xomeyni Rizvanullah əleyhin şəxsiyyətini vəsf edən konferansa təşrif buyurmuş qonaqları salamlayaraq fəxri qonaqları təqdim etdi. Xatırladaq ki, bu konferansda İmam Xomeyni Rizvanullah əleyhin gəlini, xanım doktor Təbətəbai də fəxri qonaq qismində iştirak edirdi. Rusiya mütəfəkkirləri, alimləri, mən belə biliyəm ki, İmam Xomeyninin bir fəlsəfi fikirlərinə çox əlaqə göstərəklər, maraqlanırlar. Siyasi mütəfəkkirləri və siyasət mədarları da İmam Xomeyninin ən böyük yaratdığı təhəvvül münasibətlərdə və beynəlmiləlli və beynəlxalq münasibətlərdə yaratdığı çox maraqlanırlar. Səfirin müqəddiməsindən sonra söz xanım doktor Təbətəbaiyə verildi. O, Rusiyada belə bir tədbirdə iştirak etdiyindən çox məmnun olduğunu bildirdi. İmam Xomeyni Rizvanullah əleyhin irsinin geniş tədqiqatçısı olan xanım doktor Təbətəbai məclis iştirakçılarına İmam Xomeyninin həyatından, kitablarından mənəvi tövhələr etdi. İmam Xomeyni Rizvanullah əleyhin sözlərindən sitat gətirən xanım doktor Təbətəbai insanları əxlaq və əqli təkmilləşdirməyə çağırdı. Daha sonra tədbirdə Rusiya Dövlət Dumasının deputatı Yegor İqoroviç Anisimov çıxış etdi. Siyasətçi qeyd etdi ki, İmam Xomeyni Rizvanullah əleyhin ideyaları fəqət müsəlman dünyasında aktual deyil. Bu şəxsiyyətin qoyduğu irs bütün dünya xalqlarını birləşdirə biləcək gücə malikdir. Anisimov vurğuladı ki, İran İslam İnqilabı dünya zalımlarını məğlub və məyus etdi. Müstəsəflərə isə sevinç bəxş edərək qələbəyə olan inamını artırdı. İmam Xomeyni Rizvanullah əleyhin ideyaları və müasir dünya elmi mədəni konferansında Rusiyanın baş müftisi Talqat Tajuddin, Müsəlman Qadınları Cəmiyyətinin sədri, tanınmış dini ictimai xadim Nafigula Aşirov və sair elmi və dini xadimlər çıxış etdilər. Идеи и мысли великого имама Хомейни, несомненно, они подчеркнуты из священного Корана и Сунны пророка Мухаммада, саллиллаху алейхи вассалям, и тех 15 веков, которые мы прожили. Они актуальны всегда. Тогда они помогли мусульманам, которые столетиями были, почти что многие из них, колониями Запада, у которых и кровь сосали, и богатство отбирали, и оккупировали страны. Помогли осознать свое место и достоинство. Эти изменения произошли и в Иране, и во многих странах. Но сейчас они еще более актуальны, когда весь мир кипит. И многие страны Запада, и США пытаются свою гегемонию установить. Но сейчас все грамотные, все очень грамотные. И вот это пытаясь распространить свое господство, они сеют хаос. Пытаются натравить последователей традиционных конфессий, мусульман, христиан, иудеев друг против друга. Но ведь есть Бог, не только Америка. Мы называем Аллах, другие говорят Год, Бог. Он один. Будет так, как Он пожелает. А нам нужно сегодня, как и всегда, строить мосты взаимопонимания между нашими странами, сотрудничать, торговать,
предпринимательством заниматься. Научные связи, культурные связи. Вот это. Потому что жизнь очень коротка. Кто-то еще больше ее хочет укоротить. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.